Mütəxəssislər hansı şampunların saçı tökdüyü və zərər verdiyini açıqlayıblar. Lentaz xarici mətbuata istinadən xəbər verir ki, araşdırmalara görə bəzi şampunlar saç tökülməsinə və keçəlliyə səbəb ola bilər. Sulfat tərkibli şampunlar. Sulfatlar təmizliklə əlaqəli köpüyü əmələ gətirsə də, baş dərisini təbii yağlardan təmizləyir. Xüsusilə də rənglənmiş və ya işləmiş saçlarınız varsa, quruluğa və potensial zədələrə səbəb olur. Alkoqol tərkibli şampunlar. Xüsusilə adında prop sözü olan spirtlər, məsələn, izopropil spirti və ya propanol saçları və baş dərisini qurudaraq saç tökülməsinə səbəb ola bilər. Formaldehid tərkibli şampunlar. Tərkiblər siyasında quaternium 15-dən ehtiyatlı olun. Çünki bu formaldehidin mövcudluğunu göstərə bilər. Bugün daha az yayılmış olsa da formaldehid bəzi hallarda saç tökülməsinə səbəb olan bir qoruyucu maddədir.